Bax, TikTokda özün Vahid Sadıqov kimi, veteran kimi qələmə verən bir insan demək olmaz ona. Bax, baxmır şəhid ailəsidir, baxmır qazidir, baxmır əlildir, insanlarla məzələnir. Bax, birazca bir 10 gün bundan qabaq Cəllabadlı bir Sako kimi bir qazinin məzələndiyinə görə intihar hədinə çatıb xəstəxanada idi. Mən getmişdim hələ yanına. Yəni ki, belə olmaz. Bir dənə 1,85 santim boyunda bir insan düşüb ortalığa, məcbur eləyir ki, insanları gəl məni vur öldür. Bax, mənim 3 balam var. Mən gedib onu salsam təpimin altına, bir təpikli canı var. O öləndən sonrasına onun dərisi bir qəpik deyil. Amma mənim 3 balam var. Niyə mənim 3 balam mənsiz qalmalıdır? Ona görə də cənab daxili işlər strukturu bu insan haqqında bir tədbir görün. Millət yazıqdır, cəmaət yazıqdır. Bəli. Ayıbdır, belə eləməyin. Bir dənə deyirəm, baxın onun kayıtlarına, hələ kayıtlarda deyir, mən elməni, nə deyirdi o, elməni, mən belə bir şeylər deyirdi. Yəni, lazım deyil. Hansısa bir, yəni, yaxşı bir insanı tustaqla eləmək lazım deyil. Bu məcbur eləyir ki, ay insan, gəl məni vur öldür, gəl məni vur nəsə. Özü necə olur? Özü Daxili İşlər Nazirliyi və hakimiyyəti İlham Əliyev təhqir eləyə bilir. Bəli. Necə olur bu? Bax, indi mən... Niyə məcbur edirsən ki, kimlərsə təhqir eləsin? Sənə Vahid, yəni mən keçmərəm. Bax, mən sənin haqqında nə video çəkməmişəm, mən sənin adını dilimə gətirməmişəm. Bax, ona görə deyirəm, mən insanı heç kimə keçmirəm. Mənə fərqi yoxdur, qazidir, kimdir? Qazi olmaq o demək deyilsən, TikTokda və yaxud mülkdə sən kiməsə nəsə deyə bilərsən, nəsə elə bilərsən, xeyr. Sən ancaq qazi olaraq bir insandan üstün ola bilərsən, o da üzdən İraqdan. Başqa sən heç kimdən heç nə artıqlığın yoxdur. Döyüşmürsən, sənin borcundur. Sənin vətən borcundur, sənin namusu, qeyrəti kim gedib qorumalıdır? Fransız gəlib qorumalıdır, sənin ana bacını. Erməni gəlib qapıva dirənib ana bacını zorlayanda sən qorumalısan da kim eləməlidir? Borcundur. Bu bir. İkincili də yenə deyirəm, axırıncı birinci dəfən olsun. Məni o əli belə eləyib qazilərlə məzələndiyi insanlar məni səhv salma. Bax, sənə deyirəm. Yəni, mən buradan durub, mən harasa gedib ərizə yazmıram. Mən birbaşa promo bilirsən, yəni, neyniyərəm səni. Yəni, ağıllı ol, get işinlə məşğul ol. Sən bilirsən, mən F7-dən